Bismillah. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Sizlərlə kanalımda yenidən görüşdüyümdən məmnunam. Bu dərsində mən sizlər üçün rus dilində sərbəst danışmağınıza yardımcı olacaq dərs təqdim edəcəm Allahın izniylə. Dərsimiz 27-ci dərsdir. Instagram ünvanımın inboxuna, eləcə də dərslərimdəki şərhlər bölməsində etdiyiniz müraciətlərə əsasən mən söz verdiyim kimi sizlər üçün davamlı olaraq həm bu mövzuda, həm də digər mövzularda dərsləri məmnuniyyətlə hazırlayıb təqdim edəcəm Allahın izniylə. Bütün dərslərimi izləyən, bəyənən və şərhlər bölməsində dəyərli fikirlərini, xoş sözlərini yazan hər bir şəxsə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Sizlərdən rica edirəm kanalıma dəstək olmaqda davam edəsiniz, yəni bəyəndiyiniz dərsləri like edib linklərini tanıdığınız şəxslərlə paylaşmaqda davam edəsiniz. Mən də söz verdiyim kimi inşallah ki bütün mövzularda dərsləri məmnuniyyətlə hazırlayıb sizlər üçün təqdim edəcəm Allahın izni ilə. Kanalımdakı digər dərslər olduğu kimi bu dərslərimi də mən playlistlər bölməsində sizlər üçün ardıcıl olaraq təqdim etmişəm. Siz buyurub playlistlər bölməsinə keçid edib həm bu mövzunun, həm də digər mövzuların ilk dərsindən başlamaqla bütün dərslərdən ardıcıl olaraq yararlana bilərsiniz. Ümumiyyətlə playlistlər bölməsində playlistləri yaratmaqda məqsədim ondan ibarətdir ki, bilirsiniz ki, kanalımda çoxlu sayda dərslər vardır, çoxlu mövzularda dərslər vardır və siz bu dərslər arasında sizə lazım olan dərsi axtarmaqda çətinlik çəkməyəsiniz deyə mən playlistlər bölməsində təqdim etmişəm. Ümumiyyətlə, bacardığım qədər asan üsullarla sizlərə dərsləri təqdim edirəm ki, sizlərin öyrənməyinizi daha asanlaşdıra bilim. Əgər mən buna nail ola bilərəmsə, mən bundan məmnunam. Və bilirsiniz ki, mən dərslərimi təqdim edərkən rusca yazmağımla, yəni ekran arıza getirməyimlə bərabər həm də Azərbaycan hərflərlə də sözləri təqdim etmişəm ki, sizlər əgər hər hansı izləyicilər arasında əgər rus dilində sözləri oxumaqda çətinlik çəkən şəxslər varsa, məhz həmin şəxsləri nəzərə alaraq eyni rusca yazılmış sözləri Azərbaycan hərflərlə də sizlərə təqdim etmişəm ki, sizlər oxumaqda çətinlik çəkməyisiniz. Eləcə də özüm tələffüz etmişəm ki, tələffüzdə də heç bir çətinliyiniz olmasın. Və rus dilində danışarkən bəzi nüansları nəzərə almağınız sizlərdən rica olunur. Belə ki, xüsusi diqqət etməyiniz gərəkən bu nüanslar ondan ibarətdir ki, D və T samitlərinin tələffüzü ilə bağlıdır. Belə ki, əgər D və T samitlərindən sonra A, O, U, U, E və S qlasına qoqfu, yəni samit hərflər gələrsə, bu zaman həmin D və T samitləri qalın səslə səslənəcəkdir. Dom, lea, tuda sözlərində olduğu kimi. Amma əgər eyni D və T samitlərindən sonra Y, U, U, ya, İ və Məkiz nəqarifləri gələrsə, bu zaman həmin səslər artıq incə səslə səslənəcəkdir. Diatil, uçuk və titrat sözlərində olduğu kimi. Əgər siz bu kiçik nüansları və bir neçə bəzi nüansları nəzərə alsaq, sizin inşallah ki, nitqiniz daha qulağa yatımlı, daha xoşa gələn olacaqdır və siz fikirlərinizi daha aydın ifadə edə biləcəksiniz inşallah. Mən sizlər üçün 3 hissədən ibarət olan dərs təqdim edəcəm inşallah. Dərsimizin ilk hissəsində mən öncəki dərslərdə təqdim etdiyim cümlələrdən bəzilərini rus dilində ekranlarınıza gətirəcəm və sizlərdən həmin cümlələri Azərbaycancaya tərcümə etmək rica olunacaqdır. Sizin düşünməniz üçün bir qədər zamanınız olacaq və bu zaman bitdikdən sonra düzgün tərcümə ekranlarınıza gətiriləcəkdir. Bununla da siz müəyyən etmiş olacaqsınız ki, təqdim edilmiş cümləni doğru tərcümə etmişsiniz ya yox. Və bu hissə bitdikdən sonra artıq ikinci hissəyə keçiriləcək və həmin ikinci hissənin şərtini az sonra sizlər üçün təqdim edəcəm Allahın izni ilə. Beləliklə, dəyərli izləyicilər, öncəki dərsləri izləmişsinizsə və bugünkü təqdim edəcəyim cümlələri tərcümə etməyə hazırsınızsa, buyurun, bismillah deyib keçid alaq bugünkü dərs üçün təqdim edəcəyim ilk cümləyə. Zakroy dver. Kapını ört. Слушайте внимательно.
Diqqətlə qulaq asın. Прошу прощения. Üzr istəyirəm. Повторите, пожалуйста. Xahiş edirəm, təkrar edin. Благодарю. Minnettarım. Не курить. Sigaret çekmeyin. Присаживайтесь, пожалуйста. Buyurun, eyleşin. Очень хорошо. Çok yaxşı. Кто это?
Bu kimdir? Я не верю. İnanmıram. Не интересно. Мене мараглыдыр. Никак не могу найти. Hiç cür tapa bilmirəm. Она еще не знает. O hele bilmir. Я тебе потом позвоню. Sana sonra zeng edeceğim. Помните? Hatırlayırsınız. Не мешайте, пожалуйста. Хайш эдрэм, мане олмайн.
Не знаю, что сказать. Bilmirəm nə deyim. Так нельзя. Belə olmaz. Конечно, понимаю. Elbette anlayacağım. Это вопрос жизни и смерти. Bu ölüm dirim meselesidir. Dəyərli izləyicilərim, dərsimizin ilk hissəsini məmnuniyyətlə sizlər üçün təqdim etdim. İndi isə keçid olaraq dərsimizin ikinci hissəsinə. Dərsin ikinci hissəsində mən sizlər üçün ekranlarınıza Azərbaycanca cümlələr gətirəcəm və sizlərdən həmin cümlələri Rusçaya tərcümə etmək rica olunacaqdır. Sizin düşünməniz üçün yenə bir qədər zamanınız olacaq və bu zaman bitdikdən sonra təqdim edilmiş cümlənin düzgün tərcüməsi ekranlarınıza gətiriləcəkdir. Bununla da siz müəyyən etmiş olacaqsınız ki, ekranda gördüyünüz cümləni düzgün tərcümə etdiniz ya yox. Beləliklə, dəyərli izləyicilər, buyurun keçid alaq dərsimizin ikinci hissəsinə. Qapını ört. Закрой дверь. Dikkatle kulak asın. Слушайте внимательно. Üzr istəyirəm.
Прошу прощения. Xahiş edirəm, təkrar edin. Повторите, пожалуйста. Minnettarım. Благодарю. Sigaret çekmeyin. Не курить. Buyurun, eləşin. Присаживайтесь, пожалуйста. Çok yakışı. Очень хорошо. Bu kimdir? Кто это? İnanmıram. Я не верю.
mənə maraqlıdır. Мне интересно. Heç cür tapa bilmirəm. Никак не могу найти. О, хеле білмір. Она еще не знает. Senden sonra zeng edeceğim. Я тебе потом позвоню. Hatırlayırsınız. Помните? Xahiş edirəm, mane olmayın. Не мешайте, пожалуйста. Bilmirəm nə deyim. Не знаю, что сказать.
Belə olmaz. Так нельзя. Elbette anlayırım. Конечно, понимаю. Bu ölüm dirim meselesidir. Это вопрос жизни и смерти. Dəyərli izləyicilərim, dərsimizin ikinci hissəsində məmnuniyyətlə sizlər üçün təqdim etdim. Ümid edirəm, təqdim edilmiş cümlələri tərcümə etməkdə çətinlik çəkmədiniz. Əgər çətinlik çəkdiyisəniz, rica edirəm, öncəki dərsləri təkrarən izləyin və bu dərsi yenidən izləsəniz, artıq inşallah ki, heç bir çətinlik çəkmədən təqdim edilmiş cümlələri asanlıqla tərcümə edə biləcəksiniz. Allahın izniylə gördüyünüz kimi, mən mümkün qədər gündəlik istifadə edə biləcəyiniz məişətdə və yaxud da ətrafda, kənar şəxslərlə ünsiyyətdə istifadə edəcəyiniz cümlələri sizlər üçün təqdim etmişəm ki, sizlər öz fikirlərinizi ifadə etməkdə heç bir çətinlik çəkməyəsiniz. Əgər mən buna nail ola bilərəmsə, mən bundan məmnunam. Yəni, mən əgər nail ola bilərəmsə ki, siz öz fikirlərinizi asanlıqla çatdıra bilərsiniz, ya xarici ölkələrdə olarkən və yaxud da rus dilli şəxslərlə ünsiyyətdə olarkən siz fikrinizi tam ifadə etsəz, inşallah ki, hər birimiz üçün xoş olar. İndi isə keçir olaraq dərsimizin sonuncu ev tapşırığı bölməsinə. Dərsin bu bölməsində mən sizlər üçün ev tapşırığı olaraq yeni cümlələr təqdim edəcəm. Tərcümələrlə birlikdə və Azərbaycanca təqdim edilmiş hərflərlə birlikdə və sizlərdən rica edirəm. Dəftərlərinizə qeyd edərək növbəti dərs üçün hazırlıqlar görəsiniz. Yəni, bildiklərinizi təkrarlayın, bilmədiklərinizi öyrənin ki, mən inşallah ki, növbəti dərsi təqdim edərkən sizlər heç bir çətinlik çəkmədən yenidən tapşırıqları yerinə yetirməklə təqdim edilmiş cümlələri həm ingilis, rusçadan azərbaycancaya, həm də azərbaycancadan rusçaya asanlıqla tərcümə edə bilərsiniz. Və bilirsiniz ki, kanalımdakı rus dilinin təqdim etdiyim dərslərin formatına uyğun olaraq mən sizlər üçün təqdim edilmiş hər bir cümlədə, yəni ev tapşırığını təqdim edərkən təqdim edilmiş hər bir cümlədə hər bir hərfin oxunuşunun xırda incəliklərinin, nüanslarını sizlər üçün təqdim edirəm ki, sizlər tələffüz etməkdə heç bir çətinlik çəkmədən asanlıqla oxuyub, tərcümə edib, tələffüz edib və tərcümə edə bilərsiniz. Bugün də bu tapşırıqımızda da mən sizlər üçün ev tapşırığı təqdim edərkən bacardığım qədər xırda nüansları ətraflı izahla sizlər üçün təqdim edəcəm Allahın izni ilə. Beləliklə, dəyərli izləyicilər, buyurun keçid alaq bugünkü dərs üçün təqdim edəcəyim sonuncu ev tapşırığı bölməsinə. Всё возможно. Burada təqdim edilmiş s hərfi kar samit olduğu səbəbindən özündən öncə gələn cingiltili samit v hərfinin f səsində səsləndirilmiş olacaqdır. Beləliklə, всё yox, всё deyə tələffüz etmək lazımdır. Возможно sözündə isə O hərfi A səsi ilə səsləndiriləcəkdir və возможно yox, возможно deyə tələffüz etmək lazımdır. Və tərcüməsi hər şey mümkündür deməkdir.
Тебе не нравится? Burada Y hərfi dərsimizin əvvəlində təqdim etdiyim qaydaya uyğun olaraq Y hərfi incə yazılması səbəbindən T hərfi incə səslənəcəkdir. Yəni TB yox, TB deyə tələffüz etmək lazımdır. Xoşuna gəlmir. Поздравляем. Tebrik ederek. Принеси, пожалуйста. Burada 3 nöqtənin əvəzinə istənilən əşyanın adını çəkə bilərsiniz. Məsələn, принеси, пожалуйста, ручку. Zəhmət olmasa, gətir. Məsələn, zəhmət olmasa qələmi gətir. Уходите отсюда. Burada O hərfi yazılsa da A səsi ilə səslənəcəkdir. İ hərfi yazılması səbəbindən D hərfi incə səslənir. Y hərfi yazılması səbəbindən isə T hərfi incə səslənir. Və uxodite yox, uxodite deyə səsləndirmək lazımdır. O hərfi yazılsa da A səsi ilə oxunacaqdır. Və otsuda yox, atsuda deyə tələffüz etmək lazımdır. Gedin buradan. Вам холодно? Size soğuktur. Не беспокойся.
Burada o hərfi yazılsa da A səsi ilə səslənəcəkdir. Yəni biz pokoysa yox, biz pakoysa deyə səsləndirmək lazımdır. Narahat olma. Мы все знаем. Burada da s hərfi yazılması səbəbindən, yəni s hərfi kar samit olduğu üçün özündən öncə gələn v cingiltili samiti f deyə səsləndiriləcəkdir. Yəni visio yox, visio deyə səsləndirmək lazımdır. Biz hər şeyi bilirik. Не торопитесь. Burada hər iki hərf o hərfi yazılıb, amma biz toro yox, tara deyə səsləndirəcəyik. Yəni torapitsis deyə oxumaq lazımdır. Tələsməyin. Разрешить пройти. İcazə ver keçim. Dəyərli izləyicilərim, məmnuniyyətlə hazırlayaraq təqdim etdiyim dərsimi ümid edirəm, bəyənmiş oldunuz. Əgər bu belədirsə, rica edirəm, çox böyük əziyyətlər bahasına başa gələn dərsimin əziyyətinə hürmət olaraq eləcə də kanalıma dəstək olmaq üçün dərsimi like etməyi unutmayın. Həmçinin dəyərli fikir və təkliflərinizi şərhlər bölməsində yaza bilərsiniz. Əgər tanıdığınız şəxslər varsa, hansılar ki, xarici ölkələrdə yaşayırlar və rus dilində danışmaqda çətinlik çəkirlər, məhz həmin şəxslərlə dərslərimin linklərini paylaşmağı sizdən rica edirəm. Və əgər kanalıma hələ də abunə olmamısınızsa, rica edirəm, kanalıma abunə olub zıngır işarəsini seçməyi unutmayın ki, mən inşallah ki, Allahın izni ilə hər gün təqdim edəcəyim dərslərdən sizlərə bildirim gəlsin və sizlər qoşulub
dərslərə qoşulub izləyib yararlana bilərsiniz. Bilirsiniz ki, kanalımdakı bütün dərslərin özüm tək başına hazırlayıram və bütün bu dərsləri tək başına hazırlayıb ərsəyə gətirmək çox çətinliklərlə başa gəlir. Cümlələrin seçilməsi, ekran işi, səsləndirmə, musiqi tərtibatı, montaj işləri və digər bütün dərslər işləri görmək çox böyük çətinliklə başa gəlir. Yuxusuz gecələr, yorğun gündüzlər bahasına başa gəlir və ümid edirəm rica edəcəklərimi, yəni az öncə rica etdiklərimi yerinə yetirməyi unutmayacaqsınız. Belə ki, bəyəndiyiniz dərsləri like etməyi unutmayacaqsınız. Dəyərli fikir və təkliflərinizi yaza bilərsiniz. Abunə olub dərslərimin linklərini paylaşmağı sizdən rica edirəm. Bu dərslik məndən bu qədər. İnşallah növbəti dərslərimizdə görüşərik Allahın izni ilə. Sağ olun, salamat qalın və Allaha əmanət olun.